Çabran rayonunda yerleşen Qalaltı İstirahət Mərkəzinin yaxınlığındakı meşəlik ərazidə baş vermiş yangının genişlənməsinin qarşısının alınması və söndürülməsi istiqamətində yangından mühafizə tədbirləri davam etdirilir. APA xəbər verir ki, məlumata görə yangının mürəkkəb relyefli dağlıq ərazidə baş verməsi yangın nöqtəsinə yangın söndürmə texnikasının və şəxsi heyətin birbaşa müdaxiləsini imkansız edir. Bu səbəbdən yanğının söndürülməsinə Fövqəladə Hallar Nazirliyinin 4 ədəd yanğın söndürmə avtomobilindən başqa 1 ədəd helikopteri də cəlb edilib. Qalaltı İstirahət Mərkəzinin baş verə biləcəyi yanğından mühafizə edilməsi məqsədilə su hidratlarının effektiv tətbiqi üçün lazımi avadanlıqlar hazır vəziyyətə gətirilib, müdafiə xətləri qurulub. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Xəbərmən informasiya kanalı. Sizin xəbər kanalınız.